İnsan hüquqları üzrə müvəkkil Laçın sərhəd keçid məntəqəsində saxlanılanlaraq həbs edilmiş Vardanyan Ruben Karlanovicə baş çəkib. O, saxlanma şəraitindən razılığını bildirib, ilkin tibbi müayinədən keçdiyini və səhhətində hər hansı bir problemi olmadığını qeyd edib. Ailə özvürü ilə telefon danışığı, sovqat qəbulu, kitabxananıdan istifadə və informasiyaya çatım imkanları ilə təmin olunub.